Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün aprel ayının 4-ü 2025-ci il. Buyurun baxın, bax belə 3-cü qarna qara şives cinsindən olan yanı balalı bir ney satılır. Mal sahibi qeyd elədi ki, 23 gündür doğub. Maşallah olsun, super yanında qara cins bir dənə dişi balası var özü kimi. Buyurun baxın əziz qardaşlar. Mal sahibi qeyd elədi ki, kim real almaq istəyirsə, gəlsin, yerində sağsın, yoxlasın, aparsın. Mal sahibi qeyd elədi ki, 3 əmcəyindən səhər axşam 25 litr süd verir. 4 əmcəyindən 28-30 litrə qədər süd verən maldır. Videonun sonunda da malın sağımını görəsiniz. Videonu sona qədər izləyin. Buyurun baxın, çox hündür bir maldır. Mal sahibi qeyd elədi ki, telefonda biraz balaca düşüb. Yaxşı çəkə bilməmişik. Buyurun baxın əziz qardaşlar. Sakit quzu kimi maldır. Buyurun baxın. Bax bu da sağımıdır. Mal sahibi qeyd elədi ki, axşam səhər 3 əmcəyindən hal-hazırda 25 litr süd verir. Qiyməti 4800 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın.